Salam olsun izleyen herkese. Gəlin sırada qalan tapşırığımıza baxaq. Bu necə 33 nömrəli tapşırıqdır. Deməli deyir ki, şəkildəki fiqurun perimetrini tapın. Bax, fiquru görürük. Düzbucaqlılara ayıra bilərik hissə-hissə. Tam şəkildə üst hissə 8-dir. Deməli bu aşağıda da 8 olacaq. Nəyə əsasən? Bax, bu hissə, bu bir də bu olacaq 8. Deməli 8-dən 2 dənədir. 8 vur 2. Üstə gələk. Bu 3-dürmü? Bu kənar da 3-dür. Deməli 3-dən də 2 dənədir. Olur 3 vur 2. Deməli qaldı bizdə hansı hissələr? Bax bu 1, 2, 3, 4. Və hər birində uzunluğu 1 santidir. Deməli üstə gələk. 4 vuraq 1. Bu da eləyir neçə? 16, bu da 6, 16, bu da 4, 20, bu da 6, 26. Cavabımız olur C variantı. Deməli, bu da maraqlı tapşırıqdır. Mən bunu tam hissə modeli ilə həlləməyə çalışıram. Görək alınacaq mı? Deməli, deyir ki, boş çəlləyə bir qədər su tökdüm. Çəlləyi burada çəkirəm. Boş çəlləkdir. Burada bu çəlləyin özünü çəksin, balaca bir hissəyini ayırıram. Bir qədər su tökdüm, deyir, oldu 15 kilogram. Sonra deyir, həmin çəlləyə bir də çəkirəm burada. Deyir, sonra çəlləkdəki suyun üstünə, yəni həmin sudan 2 dəfə çox su tökdüm, çəllək doldu. Bayaq bir hissə tökmüşdü, nə qədər tökdüyü məlum deyil, tutaq ki, x hissə idi. Sonra 2x qədər də tökəndə çəllək dolubsa, deməli, bu çəlləyə ümumilikdə 3 hissə su tökülübdü. Baxın, bir hissəni tökdü, bu hissəni doldu. Təzdən bunun 2 qatı qədər, burada var idi axı bu, 2 qatı qədər də tökdü, bu çəllək doldu. Oldu neçə kilo? 29 kilo. Deməli, tam dolu çəlləkdən 15 çıxsaq, 2 hissə suyun miqdarını almış olaraq. Deməli, 29-dan çıxırıq 15-i, qalır 14. Və 14-ü də bölürük 2-yə. Düşür neçə? 7. Bu 7 bizim bir hissə suyumuzdur. Bax, 3 hissəyə ayırmışıq. Deməli, bu çəllək su içindəki su 7 vurulsun 3 bərabər 21-dir. Amma çəllək dolulanda neçə kilo gəlir? 29. Niyə 29 gəlir? Çünki 29 çıxaq 21, çəlləyin özünün ağırlığı 8 kilogramdır. Deməli, cavabımız olur A variantı. Deməli, bu da maraqlı tapşırıqdır. Deyir ki, aralarındakı məsafə 3 kilometr olan, bax, aralarındakı məsafə 3 kilometrdir olan, 2 məntəqədən sürətləri 90 və 72 olan, saatda kilometr olan, 2 maşın eyni zamanda qarşı-qarşıya yola düşdü. Bu belə, bu da belə. Bu 90 ilə gəlir, bu da 72 ilə. Özdə saatda kilometr ilə gəlirlər. Deyir, 2 maşın eyni zamanda qarşı-qarşıya yola düşdü. 1 dəqiqə sonra bu maşınlar arasındakı məsafə nə qədər olar? Təbii ki, metrə çevirmək lazımdır. Bu 90 kilometrdir. Eləyir 90 min metr. Bölünsün neçəyə? Neçəyə bölməliyik? 1 saatimiz 60 dəqiqə olduğuna görə 60-a bölək. Sıfırımız getdi. 9-6-ya 1 dəfə. 3 qaldı, 36-ya 5 dəfə, yanına gəldi 2 0, 1500 metr. Deməli, birinci maşın dəqiqədə 1500 metr gedir. Metr bölək dəqiqə. İkinci maşını tapmaq üçün 72 mini bölürük 60-a. Bunda 0-ı getdi, bərabərdir. 7-6-ya 1 dəfə, 12-6-ya 2 dəfə, yanında 2 0. Bu da 1 dəqiqəyə 1200 metr gedir. İndi bunlar ikisi 1 dəqiqədə nə qədər yol gedəcəklər? Bu 1500, bu da 1200 olduğuna görə cəmi gedəcəklər. Topluyuram 1500 ilə 1200-ü, eləyir 2700. Bunlar arasında məsafə nə qədər idi? 3 kilometr, yəni 3000 metr. 3000 metrdən də 2700 metrə çıxanda qalır 300 metr. Deməli, cavabımız olur C variantı. Deməli, 37 nömrəli tapşırıqda deyir ki, 1, 2, 3, 5 rəqəmlərindən bir dəfə istifadə edərək neçə 2-yə bölünən 3 rəqəmli ədəd yazmaq olar. Deməli, 1, 2, 3,
bir də 5-dir. Axırı 1 olanlar bölünməyəcək, 3 olanlar bölünməyəcək, 5 olanlar bölünməyəcək. Ancaq axırı 2 olan bölünəcəkdir. Bunu da necə düzəldə bilərik? Məsələn, 132, bir də 312. Sonra 152, 512. Sonra necə düzəldərik? Sonra düzəldə bilərik belə 532, 352. Deməli, 6 dənə ədəd düzəltmək olar. Cavabımız olur C variantı.